Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Aygün Kazımova qızı İlqarə ilə yeni fotosunu paylaşıb. Qızım, uğurların bol olsun. Atdığın hər addımında, hər bir seçimində yanındayam, arxandayam və sənə dəstəyəm, mənim gözəlim deyə Aygün Kazımova paylaşımına qeyd edib. Həmin foto izləyicilərin marağına səbəb olaraq qısa zaman ərzində minlərcə bəyəni və şərh alıb. Sözü gedən fotonu təqdim edirik. Buyurun, izləyin.